Bu evin hündürlüyünü göstərirəm sizə. Cəmi 29 minə 3 otaqlı bax bu evdir. Bax üzü bu yandan göstərirəm sizə. Bax bu evə aiddir. Bax bütöv, bax bu hissələr bu evə aid olan torpaq sahəsidir. Digər evləri göstərirəm. Dam hissəsi qalır bax bu evimizin həyət ayaq hissəmizdə. Evimiz yerdən 5 yaş kürsüdədir. Bəli, 3 otaqlı evdir. Cəmi 29 minə bu günləri bu ərazidə torpaq tapmaq mümkün deyil. Yerləşmə yeri deməli Masazır qəsəbəsi Azə City-nin arxasında. Bir daha hündürlüyünü göstərirəm sizə. Fikir verin, çox hündürdə olan bir evdir. Bu da evimizin aşağı hissəsi. Qaz, su, işıq sayğaclarımız var. Sənədi eskiz layihəti, indi bələdiyyə sənədi deyirlər, o sənədlə satılır. Bu üç otaqlı ev, bir daha qeyd edirəm, cəmi 29 min manat. Bu evlə bağlı əlavə nə sualınız varsa, linkdə nömrəmi qeyd edirəm. Sizin də satış eviniz varsa şəxsən mənə müraciət edə bilərsiniz. Kanala abunə olun ki, belə düşmə evləri ilk siz izləyə biləsiniz. Məndən bu qədər. Sağ olun.